Bitirdiren, can sağlığı arzuluyorum. Yeni yeni uğurlar arzuluyorum. Çabanlaşmışsan, gözlerleşmişsen. Azərbaycanımızın, milletimiz için gördüğünüz işler göz qabağındadır. Hamı bilir, uşaqdan böyüye kadar. Mən bütün, demek SSR'ye kadar yükselmişim. Buna göre, eğer Azərbaycanımı dünyada təmsil edirəmsə və məni bəlkə də dünyanın yarısı tanıyır. Tanıyır ona görə ki, mən bir Azərbaycanlı qızı kimi siz həm sənətim və həm də mənim sənətimi yüksəltməyinizə görə mən qalxmışam. Mənim ənənəmdir, mən həmişə sizi öpmüşəm, öpəyəcəyəm də ömrümün axırına qədər. Siz bizim sənətimizə, bizim millətimizə, mən demirəm ki bir incə sənətə, siz hər dildə danışırsınız. Yəni demək istəyirəm ki, həkimin dilində də danışır, heykəltaraşın dilində də danışırsınız. Sizi nə deyim vallı, milyonların, milyardların yerinə öpəcəyəm sizi.